Salam, iqtisadiyyat xəbəri ilə tanış olun. OPEC-in illik hesabatının açıqlamasına əsasən Azərbaycanda neft hasilatı uzun müddətlə azalacaq. Neft hasilatı ölkədə ötən il 0,87 milyon barel azalıb. Bu azalma 2011-ci ildən başlayıb. Şirkətin proqnozlarına əsasən 2020-ci ildə ölkədə neft hasilatı günə 0,7 milyon barelə qədər düşəcək. Emmənin azı 2040-cı ilə qədər davam edəcəyi proqnozlaşdırılır. Bu il isə həmin rəqəmin 0,84 milyon barel olacağı proqnozlaşdırılır.